təbii ki, elə şeylər var ki, o Avropada və yaxud Rusiyada çox normal qarşılanır, amma təbii ki, Azərbaycanda elə deyil. Çalışdıq ki, onu qoruyaq, amma ümumi ideya eynidir. Telefonların masanın üstündə və nə zəng gəlir, hamı mikrofonda cavab verməlidir, nə WhatsApp gəlir, hamının yanında qulaq asmaq lazımdır və hamının yanında cavab verməli lazımdır. Riskli filmdir. Həmişəki yazdığımız komediyalardan deyil. Təbii bu format dünyanın bir çox ölkəsində, səfərimiz 25 ölkəsində qeydə alınıb, yazıblar. Amma biz bunu yazmamışdan qabaq düşündük ki, Azərbaycan mentalitetinə, Azərbaycanın sosial həyatını adaptasiya eləyək və öz əlavə incə toxunuşlarımızı eləyək və ssenar xəttini başqa bir istiqamətə daşıyaq. Ümid edirəm ki, biz bunu bacarmışıq. Film inanılmaz dərəcədə gərgin rejimdə keçdi. Belə ki, axşam saat 8-də çəkiliş meydançasına girildi, səhər saat 8-ə qədər. Gün ərzində cəmi 2 saat yuxu yatırdıq. Biz əvvəlcədən bildik ki, bu mümkünsüz bir işdir, amma biz mümkünsüzü mümkün elədik. Səngərdəki döyüşçü kimi, əskər kimi vuruşduq və mən hesab edirəm ki, bu özəl film sektorunda bir inqilabi film yox. Hətta inqilabi bir hadisə olacaq. Özünüz aktyor oyununa, dramaturgiyaya və ümumilikdə filmin ab-havasına baxacaqsınız və görəcəksiniz ki, sanki bu bir film deyil, gizli kamera qoyulub və evdə yaşayanları çəkilib. Oktay Mehdiyev yüz illərlə bu səhnədə saçını töküb. Elcan ağardı, mən qar atmışam, hərə bir iş görübdür. Amma hamı burada bir başqadır. Mən istəyirəm ilk növbədə bu oğlanı hamı tanısın. Teatrdan zaten tanıyırıq, ama kinoda artık yavaş yavaş daha çok tanıyırıq. Ben istedim Oktay benim ulduz olsun. Ona göre aziz televizyon tamaşaça bu Oktay Mehdi mütləq yadınızda saxlayın, məşhur ulduz olacaq inşallah. Niye məhz dönənlər? Niye məhz dönənlər? Çünkü bunlara başka ad koymak heç cür yaraşmırdı. Bunlar çünkü hamısı dönmüşlerdi, dönüblər. Dönüblər, bəli. Sizin obrazınız orada deyəsən çox maraqlıdır. Çox maraqlı. Mənim obrazım son illərdə dönənlərdəndir. Son illər dönənlər, son illərin ən dəbli dönənlərindəndir. Bir çoxların həyatını bundan sonra dəyişəcək ola bilsin, amma bizim də həyatımız həmin o ərəfədə çox dəyişmişdi. Telefon elə bir şeydir ki, bax hal-hazırda məndə də var, sizdə də var. Düşünürəm ki, hər kəsin balaca bir sirri də olsa, o mütləq ki var orada. Ona görə də heç kim, mən düşünürəm ki, heç kim ona etibar edib ki, məsələn, onu aça bilməz belə. Tənqidlərdən qorxmusunuzmu? Bax burada məsəl üçün xəyanət hardasa, yəni canlandırılıb. Tənqid olunan adam yoxdur. Mən bütün tənqidlərə qarşı vaksinim var. Reality show kimi bir şey idi. Biz özümüzdə çox fərqli-fərqli situasiyalar yaşadıq. Çəkiliş prosesində təəssüratlarını bölüşə bilərəm. Çox emosional idi, çox gərgin qrafikdə çalışırdıq. Çünki axşamlar, gecələr çəkilirdi, səhərlər istirahat edib bir də dönürdük. Hər halda tamaşaçı nə desə odur. Yəni bizim üçün bir sloqandır bu, bir tezisdir, bir qaydadır, qanundur. Və bugün bu təqdimat günündə tamaşaçıların, yəni dəvət olunanların reaksiyasından belə başa düşdüm ki, deyəsən alınıb film. Və budur, çoxdandır gözlənilən gün nəhayət ki, gəlib çatdı. Çox səsküyə səbəb olacaq, çox danışılacaq, çox müzakirə olunacaq. Geri dönənlər filmi kinosevərlərin ixtiyarına verdi. Ekran işi bugün təqdim olunsa da çox söz-söhbətlərə səbəb oldu. Amma onu da qeyd eləyək ki, kinosevərlərin böyük marağına da səbəb oldu.